bronxial astma həm tənəffüs sistemi xəstəlikləri, həm də qeyri-infeksion xəstəlikləri arasında xüsusi ağırlığı olan xəstəlikdir. Dünyada 300 milyondan artıq insan bu xəstəlikdən əziyyət çəkir və günbəgün bu rəqəm artmaqda davam edir. Bronxial astma hər yaşda görülə bilir, xəstəlik üzərində nəzarət altında olunma bilir müalicə ilə, lakin olunmazsa bu zaman gündəlik həyat fəaliyyətinə belə mane ola bilir. Xəstəliyin əsas əlamətləri sinədə ağırlıq hissi, öskürək, xışıltılı, xırıltılı tənəffüs və təngi nəfəslikdir. Əlamətlər daha çox tutma şəkilli və gecələr səhərə yaxın ortaya çıxır. Mövsümü ilə bağlı olaraq kəskinləşmələr artır. Əsas risk faktorları şəxsə bağlı və çevrəyə bağlıdır. Şəxsə bağlı risk faktorları irsiyyət, cinsiyyət, genetikanı və piylənməni göstərmək olar. Çevrəsəl risk faktorları isə ev tozları, polenlər, hamam böcəkləri, kif göbələkləri, siqaret, təkrarlayan ağciyər infeksiyaları və peşə zərərləridir. Profilaktikası xəstəliyin əsasən risk faktorlarına yönəldilməlidir. Diaqnozun qoyulmasında əsasən ən vacib faktor anamnezin toplanması, xarici tənəffüs funksiyalarının təyini spirografiya müayinəsi və bəzi qan analizləri lazım olur. Müalicəsində əsas hədəfimiz xəstəliyin nəzarət altına alınması və bunun davam etdirilməsidir. Bu zaman xəstə tam həyat fəaliyyətini bərpa edə bilir və ağciyərin funksional göstəriciyə normaya yaxın səviyyədə saxlanılır. Və bu hədəfə çatmaq üçün əsas şərt xəstə həkim işbirliyinin olmasıdır. Bronxial astmanın müayinə və müalicəsi icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində ödənişsiz təmin olunur.